Yaxşı insanlar, sabahlarınız xeyir açılsın. Bu bəzi adamlar mənə orada kommentlərdə yazırlar. Axşam da biri yazıb, adı canavardır. Ay canavar, sən olsan, çaqqalın xəstəsi ola bilərsən. Canavar adı sayı yaraşmır, adını dəyək. Denən niyə? Canavar heç vaxt qorxmur. Canavar ömrü boyu tək gəzir. Sən o adını dəyiş, çaqqalın xəstəsi qoy. Yaxşı mı? Belə ki, qalmışlığı deyirsən ki, başı xarab olubdur. Başım binəy dördən xarab idi mənim. İndi bilirsən onu. İndi də üzə çıxdı da, nə qarım? Nəysə, adını dəyiş, çaqqalın xəstəsi qoy. Yaxşı mı?